Hər kəsə salam. Kanalıma xoş gəlmisiniz. Bu gün sizə İtalyan üsulu ilə zefir resepti paylaşıram. 100 qram yumurta ağına 200 qram şəkər tozu əlavə edirəm. Yumurta və şəkəri su hamamında 65 dərəcəyə qədər qarışdırıram. Bu proses təxmini 10 dəqiqə olur. Videolarım haqqında fikirlərinizi mənimlə rəy bölməsində bölürsəz çox sevinərəm. Mikserlə ağarana qədər təqribi 10 dəqiqə çalıram. Videolarımı bəyənirsinizsə, bəyən düyməsinə basmağı və kanalıma abunə olmağı unutmayın. Gördüyünüz qatılıqda olanda mikseri dayandırıram. Krem sıxma torbasına doldururam. Arasında hava qalmaması üçün düzləşdiricidən istifadə edirəm. İstədiyiniz ucluqla hazırlaya bilərsiniz. Yağlı kağız qoyduğum soba listinə zefirləri sıxıram. Öncədən isidilmiş 90 dərəcə sobada 1 saat ventilyatorlu rejimlə quruduram. Zefirlər 1 saat quruduqdan sonra sobanı söndürürəm və yarım saat daha sobada saxlayıram. Forması itməyən, içərisi qupquru olan zefirlər hazırladım. Bu üsulla hazırlasaz, tam ideal zefirlər hazırlamış olacaqsınız. Gələcək videolarla və yeni reseptlərlə görüşənədək hələlik.